Hazırda bu böyük hərbi əməliyyatın keçirildiyi nöqtədəyik, çox yaxın bir nöqtədəyik. Məhz 24 saat ərzində ön cəbhədən gələn bütün məlumatlar buradan həm mediaya, media vasitəsilə dünyaya ötürülür. Rəsmilər bu böyük hərbi əməliyyatın yaxın bir neçə gün ərzində uğurla yekunlaşacağı ümidindədir. 500 kilometrlik ərazidə aparılan hərbi əməliyyatlar Şanlıurfa vilayətinin Ağçakale rayonunda uğurla davam etməkdədir. Ara-ara təbii silah səsləri gəlir, amma şunu söyləyə biliriz. Bugün dünə görə çox daha sakin. Ağçakale'yə bugün hiç avan topu düşmedi. İnsanlar burada artık normal hayatına dönmeye başladı. 500 kilometrede şu anda cereyan ediyor. Ve Resul Ayn Telebiyat, yani şu an itibariyle Türk ordusunun eline geçti. Ondan sonra Batı'da da Aynil Arap ve Rakka'da da inşallah daha güzel gelişmeler olacak. Doğu'da inşallah ta Haseke'ye, Kamışlı'ya kadar olan alan inşallah terörden arındırılır. Hərbi əməliyyatların getdiyi ərazilərə terrorçular bir həftə ərzində 6 dağıdıcı zərbə endiriblər. Terrorçuların hədəf aldıqları evlərdən biri darmadağın olub. Üzüntüdən ziyadə mən mutluluğu yaşıyorum. Ən azından Telebiyat Suriyədən PKK terör örgütünü temizledik. Bu bizim için yeterli. Hani benim evimin yıkılması, eşyalarımın olması o kadar önemli değil. Ben evsiz yani yaşarım. Ama ülkesiz, bayraksız yaşayamam. Əməliyyat zamanı terrorçulardan təmizlənmiş ərazilər öz sahiblərinə qaytarılır. Sığınacaqda yaşayan yüzlərlə ailə isti ocaqlarına qayıtmağın sevincini yaşayır. Hazırda bu keçici sığınacaq mərkəzinin önündəyim. Gördüyünüz kimi məhz Türk, şanlı Türk ordusunun təmizlədiyi o ərazilərdə artıq yaşayanlar öz doğma yurt yuvalarına gedirlər, köç edirlər. Hər birinin üzündə sevinç var. Çox təşəkkür edirəm Türkiyə, çox təşəkkür edirəm Tayyip Erdoğan, çox təşəkkür edirəm Azərbaycan. Topraqlarımız təmizləndi. Askerlerimizin sayesinde biz de onlara destek çok yolladık. Burada çok mutluyuz yani. Ben çok burada mutluyum, mutlu günler yaşayacağım. Qeyd edək ki, Türkiyə Silahlı Qüvvələri müxaliflərdən ibarət Suriya Milli Ordusu ilə birlikdə oktyabrın 9-undan Suriyanın şimalında sülh seçməsi antiterror əməliyyatına başlayıb. Əməliyyat çərçivəsində 595 terrorçu zərərsizləşdirilib.